Xoş gördük. Sizdən gələn suallara cavab verirəm. YouTube kanalımıza xoş gəlmisiniz. Abunə olsanız daha dəyərli olar. Sual belədir. Hamiləlikdə duz və şəkər nə qədər qəbul edilməlidir? Bu məhdudiyyəti, özü də duza məhdudiyyəti çox qoyurlar. Əslində mən bilirəm niyə görə. Əl ayaq şişir deyə, daha çox ayaq şişir deyə deyirlər, çox duz yemək şişərsən. Qadının bir xəstəliyi yoxdursa, duz məhdudiyyətinə əslində ehtiyac yoxdur. Bilinən bir xəstəliyi yoxdursa, başqa bir hamiləlik patologiyası yoxdursa, duzu məhdudlaşdırmağa ehtiyac yoxdur. Hətta tam tərsi. Biz hamilə qadının təzyiqi düşəndə, xüsusilə ilk 3 aylıqda bu çox olur da, başı gicəllənir, yuxuculluq olur, təzyiqi düşür. Neynirlər sağda solda? Şirin çay verirlər, şərbət verirlər, bəhməz verirlər, bal verirlər, konfet yeyir, şokolad yeyir. Bunlardansa duzlu ayran içmək daha yaxşıdır. Yəni biz şəkərdən daha çox, bax sualın ikinci hissəsinə cavab verirəm. Şəkərdən daha çox qorxuruq, ehtiyat edirik. Şəkəri daha çox sevmirik, nəinki duzu. Böyrəkləri normal işləyən bir hamiləni buradan duzu yeyəcək, su içəcək, o tərəfdən duz çıxacaq. Amma ən azından o əsnada onun təzyiqi normal qalacaq, özünü yaxşı hiss eləyəcək. Sadəcə su içmək yaxşıdır. Amma məsələn duzlu ayran və yaxud turşu filan yeyib üstündən su içə bilər, yeməyə duz qata bilər. Yəni bunların hamiləlikdə, normal bir hamiləlikdə böyrəyi, ürəyi, təzyiqi normal olan bir qadında duz məhdudiyyətinə ehtiyac yoxdur. O demirəm, duzu doldurun xörəyə. Yox, normal qaydada duz yeyə bilərsiniz. Sonra biz görürük ki, qaynanası deyir ki, yox turşu yemə, anası deyir ki, nə bilim, xiyar turşusu yemə. Bu məhdudiyyətlərə ehtiyac yoxdur. Yəni nəyin məhdudiyyətinə ehtiyac var? Karbohidrat, şəkər, şirniyyat, ağ çörək, makaron, düyü. Bunları məhdudlaşdırın hamiləlikdə. Kəsmik yeyin, yağsız pendir yeyin. Süd məhsullarını yaxşı həzm edə bilmirsinizsə, toyuq bulyonu için, toyuq döş əti yeyin, dana əti yeyin, qırmızı ət yeyin, balıq yeyin, balıq çox xeyirlidir. O balığı sevmirsiniz, bu balığı yeyin. O yağlıdır deyirsinizsə, bunu yeyin. Bu qızarmış sevmirsiniz, hissə verilmiş yeyin. Yəni keçdik kulinariya söhbətlərinə və görürsünüz ki, çox həvəslə danışıram. Özüm də sevdiyimə görə bu yeməkləri və amma özüm də diyetaya diqqət elədiyimə görə. Təəssüf ki, mən də riayət edə bilmirəm, amma siz riayət eləyin. Çünki niyə? Bax, bunu deyim ki, çox qadında nə görürəm? Özünü düşünmür, amma uşağı düşünür. Uşağı düşünürsünüz, şirniyyatı yeyirsiniz, elə bilirsiniz uşağa yaxşı olur. Yox, şirniyyat keçir uşağa. Uşaq insulin ifraz eləyir, onu keçirdir pi toxumasına. Loru dildə desəm, sizin şirniyyatdan uşaq kökəlir. Uşaq kökəlir, biz nə deyirik? Normal doğuş yaxşıdır. 4 kiloluq uşağı necə doğacaqsınız? 4 kilo yarımı necə doğacaqsınız? Uşaqda maddələr mübadiləsi dəyişir. Sadəcə kökəlmək deyil. Mən kesar olacam deyəcəksiniz. Yox, sadəcə bu deyil. Uşaqda maddələr mübadiləsi də pis mənfi yöndə dəyişir. Ona görə də şirniyyatdan həm özünüz üçün, həm uşağa görə uzaq olun. Sağlam hamiləlik keçirmək istəyirsinizsə, tərəvəz yeyin, bol su için. Su, su, su. Yaxşı hamiləliklər, bizə də sual göndərin. Hələlik.